Xoşbəxtliyi almaq üçün bugün dükana getdim. Bir ömür o olmadan onsuz yana getdim. Burada hər şey satılır. Sevinç, kədər, saadət. Görən bu yer üzündə varmı belə ticarət? Gedəsən o dükana, nə vaxt ki olsan üzgün. Çatışmayan sevinci oradan alasan hər gün. Biraz uğur alasan, yarım kilo da bəsdir. Nəfsin düz yanındakı hansı növdə həvəsdir? Xanım, o vitrindəki təbəssüm neçəyədir? Bəs təsəvvürümdəki təcəssüm neçəyədir? Arzunun tarixinə baxın, bitmiş olmasın. Sevgi də istəyirəm, vaxtı keçmiş olmasın. Ömrümdən israf olan saat necə? Sizdə var. Bəs xəyallarımdakı həyat necə? Sizdə var. Paxıllıq, acgözlüyü, pisliyi neynirəm? Qəzəb, acıq, hiddəti, hisliyi neynirəm? O gün sizdən aldığım inamı qaytarıram. Təmənnalı, məkirli, salamı qaytarıram. Pulunun əvəzində göz yaşı istəyirəm. Bəxtsiz bəxt üzüyümə başdaş istəyirəm. Sizin dükanınızda niyə vicdan satılmır? Niyə insan üçün əsas dərman satılmır? Nə ilə əlaqədardır? Yoxdur rifah, rahatlıq. Nə olar, satın mənə cəmi bircə saatlıq. Üzüm də yoxdur desəm, pulum da yoxdur desəm, mən bu tədarükləri taleyimlə ödəsəm, yox, bu dəyərlər satılmır, qazanılır əməklə. Sahib olar hər insan, paylaşılsa ürəklə.